Balakəndə yem zavodunda güclü partlayış olub. Azəryem Sənayi MMC-yə məxsus zavodun ərazisindəki qazanxanada partlayış nəticəsində orada işləyən Qullar kənd sakini 26 yaşlı Elçin Əliyev hadisə yerində keçinib. Digər işçilər Qullar kənd sakini 26 yaşlı Novruz Nastakalov və Qazma kənd sakini 34 yaşlı Anar Bozurov isə xəsarət alıblar. Hadisə nəticəsində müxtəlif bədən xəsarətləri alan Novruz Nastakalov və Anar Bozurov Balakən Mərkəz rayon xəstəxanasına çatdırılan andan onlara ilkin tibbi yardım göstərilib, vəziyyətlərinin sabitləşməsi üçün bütün tibbi prosedurlar həyata keçirilib. Gün saat 10 radələrində xəstəxanaya 3 nəfər xəsarətlə daxil olubdur. Biri yolda vəfat edibdir, o biri 2 xəstələr yüngül yanıqlarla, xırda yaralarla yardım olunubdur. Hər halda xəstəxanada müalicə alırlar, vəziyyətləri nisbi kafidir. Faktla bağlı Balakən rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.2-ci və 223.2-ci maddələri ilə cinayət işi başlanılıb. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Balakən.